Qız da getdi ya. Belə münasibət bitirərlər. Mən indi... Sən də... Sən də ayrılmısan. Sən kitab oxumurdun be ya. İndi kitab oxuyan var. Ağlayırdım deyə tutmuşam ki, heç kim görməsin. Sən üzvə nə olub? Elə bir sifətində balaca uşaq şəkil çəkib. Deyirəm, ağlayırdım da. Nə olub sənə? Heç ayrıldıq. Toyuma 2 gün qalmışdı, oğlandan ayrıldım. Niyə? O hər şeyi tərs eləyirdi. Nətər yəni tərs eləyirdi? Bax, deməli bizim toyumuz olacaqdı. Mən dedi ki, toy günü gələrsən saat 11-də məni götürərsən, apararsan kişi salonuna, sonra da gəlib məni oradan götürərsən. Başa düşürsən, mən də gəlinəm. Mən də getməliyəm, salondan bəzənməliyəm. Sonra da deyirəm ki, get restoran danış. Gedib restoran əvəzi, şaldıq əvəzi mərasim evini danışıb. Dedim, onu niyə eləmişsən? Deyir ki, şadlıq evində aşı axşam gətirirlər, mərasim evi də başlayandan axşama qədər olur. Yəqin bu qardaş gəlin maşınında meyit maşını eləmək istəyirdi, hə? Hə. Onu niyə bəyənmirsən ki? Camaat ölür o maşına minmək üçün. Mən burada sənə ciddi söhbət eləyirəm, dərdimi deyirəm sənə.